Elmer. Kardeşim sen çok sevirəm. Ben kardeşime dedim ben sizi. Erkan. Ay o memuriyim değil mi? Mem her şeyimdi mem kardeşim. Boşa. Sanırım kurban Elmer sana. Bir haberim yoktu senden. İnşallah salamazsan ürem kurban. Burada sizden şura bilmirəm. Set yoktu. İnşallah bunu sana öz əllərimle göstereceğim. Rafael Hüseynov idi. İdmanla məşğul olurdu, güləkçi idi. Əskərlik vaxtı əskər yol buradan Gəncə hərbi hissəsinə yola salındı. Orada qulluğunu elədi, yaxşı da qulluq eləyirdi. Fəxri fərmanla da təşəkkürnamə almışdı valideynlərin. Bir təşəkkürnamə valideynlərinə, bir təşəkkürnamə özünə təqdim eləmişdilər. 8 aydır qulluq eləyirdi. Bir ay zəng almadıq. Son zamanlar bundan. Hərbi hissəyə zəng elədik. Dedi ki, Rafaildən belə maraqlana bilmirik. Dedilər ki, Rafael könüllü olaraq xüsusi təyinatda könüllü olaraq seçildi, getdi. 388 uşağın içindən onların içində gizirləri də var idi. Kursantlar da var idi. 388 uşağın içindən Rafael 28 dənə uşaq seçildi. Hikmət Mirzəyevin hərbi hissəsində başladı qulluğa. 2 il idi qulluq eləyirdi. Müharibə başlanandan sonra müharibədən 3 günü öncə 1 günlük gəldi evə. Gəldi evə 6-cı günü axşam gəldi evə səhər-səhər tezdən çıxdı getdi. Bizə demədi. Bizə demədi ki, müharibə olacaq belə-elə. Mən Rafaelin haqqında çox söz danışa bilərəm. Rafael qəhrəmandır. Rafael başımız ucu elədi. Başımız onsuz ucu idi. Sadəcə olaraq Rafael bizim başımız yox, Azərbaycan başını ucu elədi. Mən xoşbəxtəm ki, Allahdan bir dənə xoşbəxtəm ki, o övladları mənə qismət elədi. Çünki mən Rafaeldən qürur duyuram. Sağ olsun cənab prezidentimiz də şəhidimi də, döyüşçümü də, ikinci övladımı da medallardan tərtib elədi. 5 medal şəhidimə, şəhid oğlum Rafaelə 5 medal bir ordenindən tərtib elədi. Bunu da ikinci övladımı da, döyüşçünü də, onu da Xocavənd medalı ilə tərtib elədi. Döyüşün ilk günlərindən mən könüllü olaraq döyüşə qatıldım. Sonuna qədər döyüşdüm. Düzdür, qardaşım hərbi qulluqçu idi. Onun döyüş istiqaməti başqa idi, mən də başqa idi. Döyüş müddət ərzində qardaşımla bir dəfə danışma imkanım oldu və qardaşımla qısa danışdıq. Qardaşım mənə Şuşa istiqamətində irəlilədiklərini dedi. Mən qardaşımın
döyüş əməliyyatlarının birinci Murov yüksəkliyini götürüldüyünü, onun döyüş yoldaşlarından aldığı məlumat. Əsasən birinci əməliyyatları Murovdağ əməliyyatı olub. Murovdağın azadlığından sonra Kəlbəcərin azadlığın uğrunda döyüşüblər. Oradan geriyə komanda alaraq Füzulidən daxil olub Xocavəndə irəliyiblər. Xocavənddə Hadrut qəsəbəsini aldıqdan sonra bunların döyüş istiqaməti Cəbrayıl istiqamətində olub. Sonuncu olaraq Laçın koridorunu götürdükdən sonra Şuşaya qalxıblar və Şuşada qardaşım qəhrəmancasına şəhid olub. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Allah onlara tezliklə şəfa inayət eləsin. Qardaşımdan çox söz danışa bilərəm. Qardaşımı danışmaqdan ifadə eləmək olmaz, onu canlandırmaq olmaz kiminsə gözündə. Qardaşım orada xüsusi şücaətlər də göstərib. Deməli, Laçından Şuşaya qalxarkən yaralı döyüş yoldaşlarını erməni traktoruyla, erməni firmasından tapdığı traktorla təxliyə eləmişdir və təxliyə etdikdən sonra özü geriyə qayıdaraq başqa bir qrupa qoşularaq Şuşaya daxil olmuşdur. Şuşada da şəhid olmuşdur. Ölümündən sonra dövlətimiz qardaşımı 5 medal bir ordenlə tərtif elədi. Vətən uğrunda medalı ilə tərtif eləyib. Kəlbəcər medalı, Xocavənd medalı, Cəbrail medalı, Laçın medalı, Şuşa medalı bir də rəşadət ordeni ilə tərtif eləyib. Mən özümü də Xocavənd medalı ilə dövlətimiz tərtif eləyib. Sağ olsunlar. Rəfail çox gözəl, çox yaxşı övlad olub. İstəyir uşaqlığından, istəyir elə əsgərdə gedib gələndən sonra da, elə orada da öz şücaətini göstərdi, şəhidliyinlə də özün göstərdi. Rəfail çox gözəl övlad olub. Övladlarımın ikisi də çox gözəl. Özlərini də göstərdilər, başımı da necə lazımdır uca eləyiblər. Mən onlardan fəxr eləyirəm. Allah mənə iki dənə oğul evladı verib, ikisi də vətən uğrunda özün göstərdi. Biri qayıtmadı, Allah rəhmət eləsin, məkanı cənnət olsun, böyük evladım qayıdıb, Allahımdan çox razıyam.